Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Milli Məclisin bugün keçirilən iclasında deputat Qənirə Paşayeva Tərtər işinə toxunaraq bildirib ki, Tərtər işində təqsirli olanlar nəinki bəraət alan şəxslərin ailəsindən, həm də deputatlardan üzr istəməlidirlər. Çünki proses vaxtı deputatlar onları müdafiə ediblər. Buna görə də hal-hazırda deputatlar da günahlandırılır. Paşayeva deyib ki, bəraət alan şəxslərin ailələri göz yaşı tökərək yaxınlarının, doğmalarının cəsusluq adı ilə damğalanmasına etiraz edir. Adiyyatı üzrə müraciət edəndə isə onları günahlandırırdılar və tələb edirdilər ki, işə yenidən baxılsın. Məhz bu səbəbdən də Qənirə Paşayeva təklif edib ki, təqsirkarlar bəraət alanların valideynlərindən, uşaqlarından televiziya önündə üzr istəməlidirlər. Qoy ham onların kimliyini bilsin, işgəncə əmrini verənləri cəmiyyət görmək istəyir deyə deputat bildirib. Milli Məclisin bir digər deputatı Zahid Oruc da Tərtər işinə münasibət bildirərək keçmiş baş prokuror Zakir Qaralovu günahlandırıb. O deyib ki, Zakir Qaralov bir dəfə də olsun gözü yaşlı analarla görüşməyib və saxta ittihamnamələri araşdırmayıb. Hərbi prokuror isə 5 ildir ki, işgəncə qurbanlarının üsyanını nağıl adlandırıb və sonda bəlli olub ki, dövlətə və xalqa yalanı kim danışır. Elə buna görə də bu işi törədənlər Prezident İlham Əliyevdən, xalqdan, ordudan və qurbanlardan üzr istəməli deyə deputat bildirib. O əlavə edib ki, 5 ildən sonra alnı açıq, lakin bədənləri zorakılıq izləri, qəlbləri incidilmiş adamları dövlət və cəmiyyət bağrına basmalıdır ki, haqlarını qaytara bilsin. Milli Məclisdəki çıxışına davam edən deputat əlavə edib ki, Tərtər kimi qəhrəman şəhərin adını ləkələmək istəyən vətəndaşların hüquq sisteminə etibarını zədələyən adamlar sonda ifşa olundular. Saxta xəyanət hökmlərinin sifarişçiləri, təşkilatçıları, müdafiəçiləri, hərbi hissələrdə samasud təşkil edilənlər, qurbanları qospitallarda cəza palatalarına bağlayanlar, hərbi prokurorluğun kölə müstəntiqləri və antsız hərbi həkimlər 5 il dövlət əleyhinə təbliğata bais olduqlarına görə məsuliyyət daşımalıdırlar. Cəsusluq işində imtiyaz və rütbə qazananlar da kənarda qalmamalıdır deyə deputat bildirib. O əlavə edib ki, torpaqları düşmən əlində olan bir xalqın 405 nəfərini satqınlıqda günahlandırmağın özü böyük xəyanətdir. Bugün yenə də atəşkəs pozulub. Müdafiə Nazirliyinin verdiyi məlumata görə dekabrın 16-sı saat 12:00-dan saat 13:50-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Tovuzqala rayonunun, Müsürkənd, Basarkeşər rayonunun yuxarı şorcu yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən, Azərbaycan ordusunun Tovuz rayonunun Ağdam, Kəlbəcər rayonunun Zəylik yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplatıcı silahlardan fasilələrlə atəşə tutub. Zamanda saat 13:05 radələrində Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Xocavənd rayonu istiqamətində yerləşən mövqeyləri də atəşə tutulub. Ötən gün Ermənistanın mülki müqavilə fraksiyasından deputatları ilə baş nazir Nikol Paşinyan arasında görüş olub. Görüşdə Laçın dəhlizindəki son vəziyyət müzakirə olunub və dəhlizin nə vaxt açılacağı soruşulub. Baş nazir isə bildirib ki, hakimiyyət müxtəlif ölkələrin strukturları ilə əlaqə saxlayır, lakin onların heç biri dəhlizin açılması ilə bağlı konkret və aydın təminat vermir. O ki, qaldı Rusiyanın vasitəçilik missiyasına, Paşinyan bu barədə anlaşılan heç nə deməyib. Görüşdə diqqət çəkən məqamlardan biri də olub ki, burada iqtidar yönümlü deputatların əksəriyyəti iştirak etməyib. Məlumatlara görə Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikası Mərkəzi Xəstəxanasında araşdırmaya başlayıb. İddialara görə Dövlət Xəstəxanasının baş həkimi Zəbur Bağırov, qəbul şöbəsinin müdiri Ramidə Bağırova və baş həkimin müalicə işləri üzrə müavini Ramazan Abbasov DTX-nın Naxçıvan baş idarəsinə aparılıb. Onların maliyyə yoxlamaları ilə bağlı saxlanıldığı deyilir.
20 Azərbaycan vətəndaşı Almaniyadan geri qaytarılıb. Məlumatı Dövlət Miqrasiya Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsi yayıb. Şöbənin verdiyi məlumata görə, geri qəbul prosesi Nazirlər Kabineti yanında operativ qərargahın pandemiya ilə əlaqədar müəyyən etdiyi qaydalar çərçivəsində həyata keçirilib. Azərbaycan Respublikası ilə Avropa İttifaqı arasında icazəsiz yaşayan şəxslərin readmissiyası haqda saziş çərçivəsində dünən dekabrın 15-də 20 Azərbaycan vətəndaşı Almaniya Federativ Respublikasından ölkəyə geri qəbul edilib. Üstündən illər keçsə də hələ də bütün dünya Wikileaks-dən və onun yaradıcısı Julian Assange-dan danışır. Bu dəfə onu yenidən gündəmə gəlməsinə səbəb Avstraliyanın baş naziri Anthony Albanese'nin söylədiyi fikirləri olub. Belə ki, o, Wikileaks'in yaradıcısının vətəninə qayıtması üçün mümkün olan bütün diplomatik səyləri göstərmək niyyətində olduğunu bildirib. O deyib ki, Assange'ın həbsdə saxlanılmasının hansı konstruktiv məqsədə xidmət etdiyini anlamır və onun başına gələnlər kifayətdir. Artıq o, Avstraliyaya qaytarılmalıdır. Bunun üçün başnazir bütün diplomatik vasitələrdən istifadə edəcəyini bildirib. Əlavə edib ki, ABŞ administrasiyasının nümayəndələri ilə söhbətlərində Assange'ın gələcəyi mövzusu dəfələrlə qaldırılıb. Başnazir Julian'ın dastanının uzun müddətdir ki, davam etdiyini və buna son qoymağın vaxtı çatdığını deyib. Xatırladaq ki, Julian Assange'a qarşı məhkəmə işi Wikileaks saytında ABŞ-ın İraq və Əfqanistandakı müharibələr zamanı fəaliyyətlərinə dair sənədləri dərc etdikdən sonra başlayıb. Eyni zamanda o, 2010-cu ildə zorlamada ittiham olunurdu. Bütün bu səbəblərə görə 2012-ci ildə ekstradisiya olunacağından qorxan Assange Ekvadorun Böyük Britaniyadakı səfirliyində gizləndi. Lakin 2019-cu ildə siyasi sığınacaqdan məhrum edildi və Londondakı Belmarsh həbsxanasında saxlanıldı. May ayında Londonun Westminster Magistrat Məhkəməsi Assange'ın ABŞ-a ekstradisiyasına dair order verdi. İyulun 17-sində Böyük Britaniya Daxili İşlər Nazirliyinin həmin dövrdəki rəhbəri Priti Patel bir sıra Britaniya məhkəmələrində onun işinə baxıldıqdan sonra Assange'ın işinin ABŞ prokurorluğuna həvalə edilməsi barədə qərar qəbul etdi. Qərarda deyilirdi ki, hakimlərin fikrincə Assange'ın ekstradisiyası repressiv, ədalətsiz tədbir olmayacaq. ABŞ-da isə Assange'ı 171 il həbs cəzası gözləyir. Assange hələ də Londonun yüksək təhlükəsizlik tədbirlərinin görüldüyü Belmarsh həbsxanasında saxlanılır. Və sonda dekabrın 17-sinə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 5-8, gündüz 10-12 dərəcə isti olacaq, atmosfer təzyiqi 771 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 65-75% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava olacaq, lakin gecə bəzi dağlıq ərazilərdə az yağıntılı olacağı, zəif qar yağacağı gözlənilir. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3-8, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 3-8, gündüz 3-2 dərəcə şaxt olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.